Hal-hazırda əziz sənət dostlarımla bərabər istədik ki, bir fərqli lada toxunaq. Bayat Şiraz ladında Çoban qızı xalq mahnısını ifa edəcəyik. Thank you.
Sevdim seni mən can ilə Qul olmuşam fırqan ilə Qoy and içəyəm qurban ilə Mən səndən öz döndərmərəm Ey nəsimi aşıq misən Ey nəsimi aşıq misən Hak yoluna sadık misən Düzləməyə Gözləməyə layiq misən, mən səndən üz döndərmərəm ayəm, yar ayəm. Sevgi dostum